Respublikanın bir çox rayonlarına yağan qar nəticəsində rayonlarda, xüsusən dağlıq rayonlarda nəqliyyatın hərəkətində problemlər yaranıb. Gədəbəy rayonu istiqamətində hərəkətdə olan qoşqulu yük maşını yolların buz bağlaması nəticəsində hərəkət qabiliyyətini itirərək yolda qalıb. Dərhal ərazidə xidmət aparan Gədəbəy rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin əməkdaşları hadisə yerinə gələrək müəyyən tədbirlər həyata keçiriblər. Yol polis xidməti əməkdaşlarının gördüyü təhlükəsizlik tədbirləri nəticəsində yolun müəyyən bir hissəsi bir müddətlik hərəkətə bağlanıb, asfalt örtüyünün qardan təmizlənməsi üçün müəyyən işlər görülüb. Nəticədə yük maşını hərəkətini bərpa edərək yoluna davam edə bilib. Gədəbəy rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin əməkdaşları dərhal gücləndirilmiş iş rejimində xidmət apararaq rayon ərazisində yollarda xidmətlərini qurdular, sürücülərə müəyyən köməklik göstərdilər, təhlükəsizliyin təmin olunması istiqamətində bir sıra tədbirlər gördü. Artıq demək olar ki, rayon ərazisində yollar açılıbdı, lakin axşama doğru havaların yenidən kəskinləşməsi ehtimal olunduğundan sürücülərdən xahiş olunur ki, nəqliyyat vasitəsindən olduqca az istifadə etsinlər. İstifadə etdikləri təqdirdə isə ara məsafəsi, qış rejim təkərləri və digər lazımi tədbirlərə diqqətli olsunlar.